Dünən axşam saatlarında Əhmədbəyli Füzuli Şuşa avtomobil yolunun tikintisi işlerini həyata keçirən subpodratçı Kolin İnşaat Turizm Sənaye və Ticaret Şirkətinə məxsus xidməti avtobusun qəzaya uğraması nəticəsində müxtəlif dərəcəli xəsarətlər almış 16 nəfər ilkin tibbi yardımdan sonra Bakı Sağlamlıq Mərkəzinə təxliyə edilib. Bu barədə Səhiyyə Nazirliyindən bildirilib. Belə ki, qəza nəticəsində mərkəzə müştərək travmalarla 13 nəfər yerləşdirilib. Onlardan 11-i Türkiyə vətəndaşıdır. 2 nəfər reanimasiya şöbəsində müalicə alır. Vəziyyətləri ağırdır. Qeyd edək ki, digər 11 nəfərin vəziyyəti orta ağır kimi qiymətləndirilir. Hazırda müayinə və müalicələr davam edir.